Tamamilə haqlısınız. Həqiqətən də əskər və zabitlərimizin canı, qanı, bahasına əldə olunmuş bu Qarabağ hərbi zəfərindən maksimum öz piyarı üçün İlham Əliyev istifadə edir. Demək olar ki, az qala bizim azad mətbuatın müqaviməti olmasa, elə xalqın boynuna qoyar ki, Qarabağı gedib tək başına düşməndən azad edib. Hər şey onun planı ilə olub, hər şey onun icrası ilə olub. Mən o cümlədən Qarabağın bərpa edilməsi ilə bağlı işlərin də hamısının öz şəxsi piyarı üçün istifadə edir. Əvvəlcə, nəyə görə belə olur? O barədə danışmaq istəyirəm. Əziz həmvətənlər, normalda Azərbaycan kimi ölkədə, yəni bu qədər problemlər var, sadalamayım da, hansı problemlər bilirsiniz. Elə bu proqramda da mən danışmışam. Ölkənin prezidenti nə ilə məşğul olmalıdır? Bax, normalda. Normalda birinci yəqin başlamalıdır korrupsiya ilə mübarizədən. Çünki ölkənin sərvətləri talan edilir. Məhv edilir, oğurlanır, 100 milyarda qədər, bəlkə daha artıq sərvəti ölkənin oğurlanıb, korrupsiya ilə mübarizə aparmaq lazımdır. İlham Əliyev korrupsiya ilə mübarizə apararmı? Bu korrupsiyadan ən çox yararlanan onun ailə biznesi, onun ailəsinə məxsus olan şirkətlər, holdinglər və onun ətrafındakı oliqarxlar deyilmi? Bununla məşğullarmı? Yox, olmaz. Ölkənin dövlət başçısı, prezidenti nə işlə məşğul olmalıdır belə bir ölkənin? Azərbaycan bütün dünyada hüquq və azadlıqların ən çox tapdalandığı ölkə kimi Yəmənlə bir sırada durur, Myanmarla bir sırada durur, Eritreyniyla adı yanaşı çəkilir. Belə bir ölkənin prezidenti islahat paketi təqdim eləməlidir. Hər həftə, hər ay yeni-yeni qanunlar gəlməlidir. Şəffaflıqla bağlı, gəlir bəyannamələri ilə bağlı, media azadlığı ilə bağlı, həmkarlar ittifaqları ilə bağlı, müxtəlif dövlət xidmətlərinin liberallaşdırılması ilə bağlı, müxtəlif sahələrdə, məhkəmədən hüquq mühafizə orqanlarına qədər islahatlarla bağlı, seçki islahatları ilə bağlı islahatlar olmalıdır. İlham Əliyev bunu eləyərmi? Eləməz, eləyə də bilməz. Çünki axı indiki bu qapalı sistem elə məhz onun avtoritar hakimiyyətini qoruyub saxlamaq üçün düşünülür. Normalda Azərbaycanın dövlət başçısı sonra nə işlə məşğul olmalıdır? Ölkənin 3 milyondan artıq insanı daimi işi yoxdur. Daimi işi yoxdur. İşləyən 1,7 milyon insanın düz yarısı 425 manatdan az maaş alır. Fəlakətdir. Ölkənin 2,6 milyon uşağına uşaq pulu verilmir. Ölkədə ildən elə pensiyalanların sayı kəsilir. Əlillər kütləvi şəkildə pensiyadan məhrum edilir. Təhsil pullu, insanlar üçün təhsil əl çatmaz. Ailələr dağılır ya da heç yarana bilmir. Ev əl çatmaz, od qiymətinə. İpoteka formal, bahalı, sərfəsiz. Bu vəziyyətdə deməli, ölkənin rəhbəri nə işlə məşğul olmalıdır? İqtisadiyyatı inkişaf etdirmək üçün iqtisadi islahatlara girişməlidir. İqtisadi islahatlar rəqabət mühiti neynəyər? Onun ətrafının şirkətlərini müflisləşdirər, qazancını azaldar. Getməz buna. Ölkədəki sosial problemləri həll etməlidir. Uşaq pulu verdirməlidir. Əlilləri müavinətdən məhrum etməməlidir. Veteranlara normal müavinət verməlidir. İş yerləri açdırmalıdır. Eləyirmi? Eləyə bilmir. Eləcə də ölkənin digər problemləri. Baxın, hamısını birdən sadalamayın. Gömrükdə görürsünüz başınıza nə oyun gətirirlər. İldən ilə gömrük qaydaları sərtləşir və xalqın cibinə girir. Vergidə başınıza nə oyun gətirirlər? İndi çoxunuzun ümumiyyətlə iş yüzdən məhrum eləyiblər, bəlkə xəbəriniz yoxdur. Amma az sayda da olsa bu fərdi əmək fəaliyyəti ilə məşğul olanlar var, sahibkarlıq işi ilə məşğul olanlar var. Deməli, gömrük insanlığa qarşı, vətəndaşın hüquqlarına qarşı. Demək, vergi vətəndaşın hüquqlarına, o cümlədən onun iqtisadi rifahına qarşı. Bunlarla məşğul olur mu? Olmur. Təhsil pis gündə, səhiyyə pis gündə, məhkəmələr bərbad gündə. Bunların islahatı ilə məşğuldur mu? Yox, olmaz da. Hüquq mühafizə orqanlarının islahatı ilə məşğuldur mu? Olmur və olmaz da. Və s. Hamısını sadalamayım. Bəs onda boşluğu nə ilə doldurmalıdır? Boşluğu onun doldurmalıdır. Gedib məktəblərin bünövrəsini atmalıdır. Binaların bünövrəsini atmalıdır. İndi görür ki, artıq ona da çatdırmır gündəmi məşğul eləməyə. Küçə adlarını da özü verməklə məşğuldur. Normalda bu işlə kim məşğul olur? Bələdiyyələr. Hətta böyük şəhər bələdiyyəsi də artıq özünə rəva görmür bu işləri. Məhəllə bələdiyyələri. Məhəllə bələdiyyələri gedirlər, həmin o küçə adlarını vurmaqla məşğul olurlar.
siz böyük bir belediyenin o işlə məşğul olduğunu görə bilməzsiniz. İmamoğlu, Mənsur Yavaş, İstanbulun, Ankara'nın belediye sədirlərini deyirəm. Yaxud olsun Moskvanın Meri Sabyanin, yaxud başqa ölkələr, indi mən sizin tanıdıqlarınızı deyirəm. Onlar bu işlə məşğul olmurlar. Ha, onlar nə ilə məşğullar? Gedir yeni metro stansiyası açılışını eləyir. Hətta böyük şəhər bələdiyyəsi də belə mühüm infrastruktur layihələrində iştirak edib. Yoxsa gedib küçələrə deməli ad yapışdırmaq. Yeraltı keçidlərin üzərinə yazdırmaq ki, bu yeraltı keçidi İlham Əliyev tikdirib. Yəni dünyada yeraltı keçid tikdirən ölkələr yoxdur. Hansında siz bütün dünyanı vurun, ələk fələk eləyin, heç yerdə rast gələ bilməzsiniz ki, bu körpünü prezident filan kəs tikdirib. Bu yeraltı keçidi prezident filan kəs tikdirib. Nədir bu? Boşluğu doldurmaq, fəaliyyətsizliyi kompensasiya eləmək. Baxın. Və gözə külüfürmək. Vətəndaşlara mən nəsə eləyirəm təsiratı yaratmaqdır bu. Bax, birinci bunu başa düşmək lazımdır ki, hal-hazırda İlham Əliyevin elədikləri, həmin o açılışlar, o təməl qoymalar, bütün deməl bunların hamısı real olaraq prezidentin məşğul olmalı olduğu işlər deyil. Hətta heç baş nazirin də məşğul olmalı olduğu işlər deyil. Bu işlər bələdiyyə səviyyəsində görülməli olan işlərdir. Və bu təzə xəbər deyil, bu müharibə vaxtı da İlham Əliyev bundan istifadə eləyirdi. Hamı deməli bizim torpaqlarımızın azad olunmağının xəbərini İlham Əliyevin tifitlərindən xəbər tuturdu. Ukraynada kim hardan xəbər tutur? Təbii ki, baş qərargahdan. Bəs Azərbaycanda vaxtı ilə biz savaş vermişik, birinci Qarabağ savaşı zamanı. O zaman da çoxlu torpaqlarımız bizim azad olunur. Onun xəbərini kim verirdi? Kimin ağına gələ bilər ki, elçibəy onun üzərində öz piyarını qursun? Müdafiə Nazirliyi mətbuat xidməti verirdi o məlumatları. Bütün dünyada bu belədir. Yəni bu, öz işini görmədən İş görürmüş kimi özünü göstərmək istəyi ilə çıxıb ortalığa. Bu birinci məsələdir. İkinci, bəli, Qarabağın həm azad edilməsindən, həm də indi də bərpa edilməsindən öz şəxsi piyarı üçün maksimum istifadə edir. Amma mən də sizdən razıyam, sizin müşahidəni bölüşürəm ki, artıq Azərbaycan cəmiyyətində əvvəl yaratdığı o emosional duyğuları yaratmır. Çünki insanlar su istifadəni görür. Bilirsiniz, hər şey həddində gözəldir. Hədlər aşılanda, açıq-aşkar su istifadə olunanda, açıq-aşkar millətin problemlərini həll etmək əvəzinə həll edirmiş kimi göstərəndə, əlbəttə ki, insanlar doyurlar bu həmin ucuz təbliğatdan. Budur məsələ. Amma ən vacib məsələ başqadır. Nəyə görə artıq həmin o Qarabağ təbliğatı əvvəlki dividendi gətirmir İlham Əliyevin şəxsi təbliğatına? Çünki insanlar əmələ baxırlar, əmələ. Baxırlar ki, biz baxın 2 ildir, 2 il yarımdır, sərasər deyirik ki, yaxşı o ölümünü gözə alıb, dimdik, fərarilik eləmədən gedib o torpaqları azad edən o veterana verdiyin 80 manat yaraşmır. Biz bunun 2 il yarımdır təbliğatını aparırıq. Amma hökumət səssiz qulağını tıxıyıb, gözlərini yumub, eşitmir. Hamı görür axı bunu. Deməli, o canını fəda eləyib, gedib o torpaqları alan veterana 80 manat sən pul verirsən. Gedib o vətən torpağı üçün çarpışıb, vuruşub, qolunu, qıçını, gözünü itirmiş, yataq xəstəsi olmuş, Qarabağ qazisini sən 300, 400, 500 manatla başına aldadırsan, yaşaya bilmir bu adamlar, qazilər intihar eləyir. Və sən bunlarla maraqlanmırsan, şəhid ailələrinə, başqa millətləri demirəm, mən Ukraynadan danışmıram, Rusiyadan danışmıram, hətta Ermənistanın verdiyinin 1/4 qədər cəmi müavinət verirsən və sonra nə olur? Sonra da deməli Qarabağın bərpası ilə bağlı ən böyük pazik payı qazanır sənin ailə şirkətlərin. Agroholdinglər, bravolar, otellər, turistik mərkəzlər, kənd təsərrüfatı ilə bağlı müxtəlif obyektlər. Deməli insan ora köçürülmür, amma oliqarxiya köçüb, oturub artıq. İnsanlar görür ki, bu müqəddəs Qarabağ davası da axırı gətirib çıxarılır maddi marağa. Deməli, yenə də oradan da qazanmaq məqsədi ilə istifadə edilir. Onun təbii sərvətindən infrastruktur layihələrinə qədər, kənd təsərrüfatına qədər hamısı bəlli qrup adamların varlanmasına xidmət edir. Yəni, o duyğusal, o müqəddəs hisslərlə ki, bizim oğullarımız, qardaşlarımız getmişlər o torpaqları azad eləmişdilər, indi onlar çox acı çəkirlər. Və o cümlədən Azərbaycan xalqı ki, yumruq kimi birləşmişdi o torpaqların azad olunması üçün və özünü inandırmışdı ki, bizim millət olaraq bu fədakarlığımızdan sonra ölkəmizlə dəyişəcək, onlar indi acılar yaşayırlar ki,
Ölkə nəinki dəyişmədi, daha da pisləşdi vəziyyət. Ölkə qayıtdı 2-ci Qarabağ savaşından əvvəlki vəziyyətə biraz da pisinə hətta. Daha da açıq formada korrupsiyaya, daha da açıq formada talana, daha da açıq formada hüquqsuzluğa qayıtdı. Ona görə də artıq belə məsələlərlə Azərbaycan xalqını aldatmaq olmaz.